Muhterem Cenab-ı Prezident, Cenab-ı Ali Başkomandan emrinize uygun olarak mevzu edirəm ki, Zəngilan şəhəri və ətraf əraziləri işğaldan azad olunmuşdur. Hal-hazırda Azərbaycan bayrağı dalğalanmaqdadır. Yaşasın Azərbaycan, yaşasın Ali Başkomandan, Qarabağ, Azərbaycan! Şəhidlər ölməz, vətən bölünməz, bu şuarı səsləndirir hər kəs. Qarabağ bizimdir, Qarabağ Azərbaycandır, qoy bunu bilsin indi hər kəs. Alınan canların qanını almağa gedirik, düşməni məğlub edib canını almağa gedirik. Nankör erməni sizi yurtsuz qoyacaq, alaraq torpağı iti qovan kim qovacaq. Laçın deyir Ayşo, eşidirsən əyaq səsi, igidlərin yaxınlaşır, qırıb tökürlər hər kəsi. Xəbər göndər Qubadlıya, qoy bu gecə qoyaq olsun, gələn əsgər bizimkidir, dağlarında dayaq olsun. Cəbrail'dan xoş xəbər var, deyirlər ki azad olub, qovuşubdur övladıyla, gözəl olub, abad olub. Vətənpərvər övladlar yurdumuza dayaq olub, çox şükür bu günümüzə, Zəngilan da azad olub. Adım Azərbaycandır, soyadımdır Qarabağ. Düşmənlərimiz yatıbdır, oyadın arada. Heç onların özləri də bilmir ki nə edirlər. Günü gündən qırılıb, özlərini məhv edirlər. Şükür olsun bugünə, Şuşanı da azad etdik. Vətən uğrunda canından keçəni şad etdik. Biz sizinlə gedirik, ey igid əsgərlərimiz. Düşməni yerindəcə məhv eləyən mərdlərimiz. Bir kəlmə də yoxdur, Paşinyan. Nə oldu bəs? Bu nə oldu Paşinyan deyəsən bir çox illər ərzində dillərdə qalacaq. Nə oldu Paşinyan? Yol çəkirdincə Cəbrayla reaks eləyirdi. Nə oldu bəs status? Cəhənnəmə getdi status. Göra getdi status. Görba gör oldu status. Yoxdur status. Və olmayacaq. Nə qədər ki mən prezidentəm, olmayacaq. Ona görə bu sənədin çox böyük mənası var. Əminəm ki, Azərbaycan xalqı bu sənədə böyük diqqət göstərərək, dəqiq, yəni böyük diqqətlə oxuyacaq və görəcək ki, nə qədər böyük bir siyasi qələbə qazanmışlar.